Hakkıdır. Ancak burada bir problem varsa ben Dövşen Cavad'ı davet ederim. Ondan sonra da bir iki defa Altan Karamanoğlu böyle bir teşebbüste bulunmuştur. Ve malumdur, bilmem bu olabilir malumdur, öyle birinci belki ben bunu sizin için açayım ki ben Altan Karamanoğlu'nun karşıyla söz vermiştim ki Mart ayının 6'sında Dövşen Cavad'ı kabul edeceğim. Ancak Mart ayının 6'sında benim imkanım olmadı. Ve Mart ayının 8'inde de günün ikinci yarısında ben gösteriş verdim ki Dövşen Cavad'ı davet etsinler benimle. Ancak oradan haber geldi ki o idmanla meşgul olarken içi burkulukta gelebilmez. Sonra Altan Karamanoğlu benden alakaya girdi. O yakin ki maraklanırdı ki bir görüş olduğu olmadı. Ben ona dedim ki gelmedi. Böyle bir bana malumat yarısı. Bir müddetten sonra telefon etti, dedi ki hakikaten içi burkulukta gelebilmez. Ancak sabah yani Mart ayının 9'unda siz onu kabul etseniz o gelebilir. Ancak vaktini müeyyen edin. Ben dedim ki vakti gündüz saat 4'te. Doğrusu bakmayarak ki ben Mart ayının 10'unda Kopenhagen'e gitmeliydim. İşlerim de çok oldu. Ancak bu Altan Karamanoğlu'nun bu tehditle bunu kahiş etmesi ve bazı bana gelen malumatlar yine bende fikir yarattı ki belki de bu zaruridir. Ancak Mart ayının 9'unda tayin edildiğim vakit Dövşen Cavad'ı gelmedi. Gelmedi. Mart ayının 10'unda hemen uçtum geçtim Kopenhagen'e. Demek istiyorum ki Dövşen Cavad'ı Türkiye'nin buradaki olan sefirliğine çok sık alabilir. Türkiye vatandaşı olan Ferman Demirgol'un Dövşen Cavad'la tanışlığının kökleri 90'cı illerin evvellerinden başlayır. O vaxtlar Ferman Demirgol artık Ali Sovetin yüksek vəzifəli memuru, yani Konstitusiya Hüquqi Şöbəsinin müşaviri idi. Ve sonralar o Tofiq Qasımov, Ensiklopediyanın direktörü İsmail Vəliyev ve Rasim Müsabəyev Strateji Araştırmalar Mərkəzi təsis etmişler. Maraqlısı budur ki, Türkiye vətəndaşı olan Ferman Demirgol'un təşəbbüsüyle yaranan bu mərkəz Azərbaycanın xarici strategiyası məsələləriyle məşğul olmalıydı. Tabii ki, ben deyirəm de o 91. ildən burada eğer memur kimi işləyirdisə, Dövşen Cavadov da dövlət da kifayət qədər yüksək vəzifə tutan memurdursa, o herhalde onu tanımamış olmaz istəyir. Ama mənim dediğim odur ki, Strateji Araştırmalar Mərkəzinə Dövşen Cavadov Demirkol'un təklifini gəlmiş. Bundan sonra Ferman Demirkol'la biz oktyabr hadisələri zamanı AMON'un bazasında rastlaşırıq. Başka məlumatlara göre Türkiye'nin bazı memurları ile Rövşen Cavadov'u Ferman Demirgol tanış etmiştir. Sözsüz ki, bunların hamısı Demirgol'un Cavadov'a olduğu təsiri hakkında danışır. Qayıdaq Mart hadiselerine. Bu hadiseler zamanı oktyabr hadiselerinden farklı olarak Ferman Demirgol AMON'un bazasında yok idi. Ama Kenan adlı Türk orada idi. Kenan Mart'ın 14'ünde AMON'un ləğvi hakkında karar okunandan sonra ve partatif Sputnik telefon rabitesi qurğusunu getiren məhz o olmuştu. Sputnik telefon rabitəsi qurğusu 100 min ABŞ dollarından baha olan bir şeydir. Ve o da dəqiqdir ki, bu qurğu nə AMON'un, nə də şəxsən Rövşən Cavadovun əmlakı deyildi. Mütəxəssislərin dediyinə görə, belə qurğular Bakıda çox azdır və əsasən səfirliklərdə yerləşirlər. Onu da qeyd etmək lazımdır ki, hadisələr zamanı Rövşən Cavadov Türkiyə səfiri Altan Karamanoğlu ilə məhz bu telefon vasitəsilə danışırdı. Türkiyə səfirliyinin qapıları jurnalistlər üçün bağlı olmağına, Türkiye Büyükelçisinin Mart hadiselerinden sonra Bakı'nı tərk etməyinə baxmayaraq, aynısı müxbirleri demək olar ki, qıfıllı qapıdan müsahibə alır, bunlarla əlaqədar səfirliyin pres ataşesi olan Turğut Erin bu barədə fikrini öyrənirlər. Türk vətəndaşlarla, konkret olarak Ferman Demirkol'un, Əlşavanın, daha sonra Kenan'ın adını öldürmək bu hadiselerdə bağlılığı ilə əlaqələndirilir. Bu konuda bir açıklama yapacak durumda değilim. Bəs hazırda Ferman Demirkol, yani artık Türkiye... Cənab Turgut Erin, nə üçün sifətini göstərmədiyinin səbəbini başa düşmək çox çətindir, lakin mümkündür. Beləliklə, Turgut Er, Türkiye səfirliyinin məmuru tək, rəsmi surətdə Türkiye dövlətinin bu hadisələrlə əlaqəsinin olmamasını bəyan edir. Amma faktlar çox sərt şeydir. Gördüyünüz bu kadrlar sadəcə olaraq sensasiya adlanır. ANS əməkdaşlarının yüksək peşəkarlıqla lentə aldığı bu səhnə bina aeroportunda açılır. Siz Mart hadisələrindən sonra Ferman Demirgol'un Türkiye'nin xüsusi idarələrinin müşahidə altında
xüsusi təyyarə ilə vətənə, yəni Türkiyə yollanmasını görürsünüz. Bu isə kameramızı sındırmaq istəyən cənab Türkiyə səfirliyinin bir əməkdaşıdır. Sual olunur. Bu cənablar heç nə gizlətmək və ya qaçırtmaq istəmirlərsə, bizimlə niyə belə rəftar edirlər? Bizim şərh verməyə hüququmuz çatmır. Lakin bir də Fərman Dəmirqolun Bakıdan qaçırılması səhnəsinə baxmağa nə tamaşaçılara, nə də bizə heç kəs qadağan edə bilməz. Fərman bəy, sizin Amonla hansı əlaqəsi var? Mən Amonla heç bir əlaqəm olmamışdım. Özü günahkar sayırsınız. Bir dakika, bir dakika, bir dakika. Ağaç boyun onu. Çək, çək. Yox, daha da Heydər Əliyevin çıxışında deyib ki... Tamam, bir dakika, tamam. Öyle bizi çəkmə, bizi nə çəkirsin ya? Çəksin, ne çəkər de çəkmə. Niye ki bize demokrat tamam, yeter. Bırak ya, tamam. Ben özüm kaçmamışam, özüm burada. Bir dakika, tamam. Yok, yok. Bir dakika. Tamam. Beni çektim. Ben sizi de çektim, onu çek, çevirin, çek. Yok, ahir vatandaş özünü günahkar hesap edilmiyor, ona göre. Vatandaş, günahkar değilim de sizin... Tamam, tamam, bırak. O zaman bunu kadar demek ağzı yumurlar ha, gücüne. Evet, tamam, yeter dedik, tamam, yeter. Şimdi avtomatik çeksen ne olur, çekmesen ne olur, bir şey söyler olsun ki, bunları hamısına göre biz Röşen Cavadov etkirdik. Lakin yukarıda sadalanan faktlar kime tazlık edirsə, Azərbaycan Milli Təhlükəsizlik Naziri Namik Abbasov'un sözleriyle bu mövzunu bağlamak istiyerdim. Hakkında eğer danışırıqsa biz bu Türk vatandaşlarından, onların Türk xüsusi xidmətlərlə, orqanlarıyla əlaqəsini mən təsdiq edirəm. Bu əlaqəsiz mümkün deyil. Belə bir fəaliyyət bu. Ama bizdə əsas var deməyə ki, belə bir fəaliyyət var. Bizdə sübutlar var bu fəaliyyətə dair. Mən, məsəl üçün, özüm üçün belə izah edirəm ki, bu Türkiyə səfirliyidir, bu Halk Cəbhəsinin vaxtında açıldı və kompleksləşdirildi. Bu fəaliyyətə qoşulanların, demək olar ki, hamısı o dövrdən fəaliyyət göstərən adamlar. Lakin sakit olmaq olmaz, necə deyərlər, ehtiyat iqidin yaraşığıdır. Bugün Azərbaycan balaca, lakin çox zəngin bir ölkədir və xarici kəşfiyyatlarla mübarizəsi işində birinci addımlar və birinci qələbələr qazanır. Onu da unutmaq lazım deyil ki, millətimizin psixologiyasını gözəl bilən başqa dövlətlər də öz xüsusi idarələr vasitəsilə Azərbaycanı yenə köləlik vəziyyətinə salmaq üçün hələ çox zərbələr endirəcək və buna hazır olmaq lazımdır. Yəqin əsas səbəblərdən biri bu Müslümzadə ilə Umar Cavadovun bu Rövşəni yoldan çıxartması, başqa-başqa istiqamətlərə də yönəldilməsi. Yəni, demək istəyirəm, mən tərəfdən bizim aramızın dəyməsi, dəyməməsi, belə bir şey olmuyor bu qədsirədə. Azərbaycan əsgəri Rövşən Cavadov siyasətin çirkinliyinə batıran sübutlar sırasında öz tarixi yerini tapan Rövşənin atasının Bəxtiyar Cavadovun oğluna yazdığı məktubu da nəzərdən çıxartmaq olmaz. Prezident Əliyevin müşavirədə açıqlayan bu atanın oğluna verdiyi məsləhətlər məktubunda Bəxtiyar müəllimin Rövşəndən heç bir ziyalının, jurnalistlərin Fərman və Tofiq bəylərin sözləri ilə oturub durmamağı, onların təsiri altına düşməməyi tövsiyə etmişdir. Beləliklə, hər şey aydındır. Lakin Tofiq bəy...